Azərbaycanın dilbər güşələrindən biri Qarabağ xanlığının tarixi paytaxtı Şuşanın işğalından 28 il ötür. Şəhərin müdafiəsi zamanı 195 dinç sakin şəhid olub, 165 nəfər yaralanıb, şəhərin 58 sakini isə itkin düşüb. Dövlət Təhlükəsizlik Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsi Mədəniyyət Nazirliyinin vəzifəli şəxsləri ilə bağlı keçirilən əməliyyata dair məlumat yayıb. Məlumatda bildirilir ki, Mədəniyyət Nazirliyinin vəzifəli şəxslərinin öz səlahiyyətlərindən qəsdən qulluq mənafeyinə zidd olaraq istifadə edib cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran, çoxsaylı qanuna zidd əməllərə yol vermələri ilə bağlı əməliyyat istintaq tədbirləri həyata keçirilir. Aparılan araşdırmalar cinayət törətməkdə şübhəli bilinən şəxslər və törədilmiş cinayət əməlləri barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Xüsusi karantin rejiminin mərhələli yumşalma planına və mövcud sanitar-epidemioloji vəziyyətə uyğun olaraq Bakı metropoliteninin fəaliyyətinin sabah səhər saat 6-dan etibarən bərpa edilməsinə dair qərar verilib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə metro stansiyalarına yalnız yaşayış yerinə SMS icazə ilə icazə.e.gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə arayışla tərk edən sərnişinlərin girişinə icazə verilməlidir. Sərnişinlərin metro stansiyalarında ərazisində, eləcə də qatarlarda qoruyucu maskalardan istifadəsi və sosial məsafəni gözləməsi mütləqdir. Yunanistanın sabiq səhiyyə naziri Dimitris Kremastinos koronavirus pandemiyasının qurbanı olub. Bu barədə hazır ki, səhiyyə naziri Vasilis Kikilias məlumat verib. O bildirib ki, 78 yaşlı professora koronavirus diaqnozu bir neçə həftə əvvəl qoyulub. Həkimlərin sayına baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Saçlar vasitəsilə koronavirusa yoluxmaq mümkündür. Bu barədə tibb elmləri doktoru Anatoli Altştein danışıb. Alim bildirib ki, koronavirus saçlarda 3 sutkaya qədər qala bilir. Altştein bu amili nəzərə alaraq saçları örtməyi baş geyimlərindən istifadə etməyi tövsiyə edib. Nigeriyada 10 gündə 100-dən artıq insan naməlum xəstəlikdən həyatını itirib. Jigava əyalətində qeydə alınan xəstəlik əhali arasında ciddi narahatlıq yaradıb. Hazırda Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsi xəstəlik barədə araşdırma aparır. Ölənlərin koronavirusa yoluxub-yoluxmadığı isə hələlik məlum deyil. Bu və digər xəbərlər barədə daha ətraflı ATV Xəbərin saat 18 və 20:30 buraxılışlarında tanış ola bilərsiniz.